Hər kəsə salam olsun. Paltaryanla bağlı hər kəsin verdiyi bir dənə sual da var ki, paltaryanın qapısı qırıxdır. Bu necə olur? Deməli, paltaryanın qapısının qırılma səbəbi, bax bu paltaryanın qapısı var. Hə? Qırılma səbəbi haqqında danışacağam sizə. Paltaryanın qapısı niyə qırılır? Birinci səbəb. Yuyub qurtarığı, elə bilirsiz. Amma yuyub qurtarma problemi var. Dayalıb içində su. Siz də gəl baxmırsınız. Dartan kimi danq qırıldı qaldı əlindədir. Birinci səbəb budur. İkinci səbəb isə qapı petlədən əyilibdi, düşür aşağı. Aşağı düşəndə də bu dilin yeri var. Ha? Bura əyri otuzluğuna görə siz də dartırsız. Zorla çıxır deyol, dil oradan qırılır. Üçüncü səbəb qapı niyə qırılır? Qapını açanda, qapını açanda belə açırsız va. Belə açmırsan də qapı. Qapının əlivi bura qoyursan Rusqanı qaldırırsan, sonra qaçısa öz və tərəf. Baxın. Burdan top belə dartmıyan. Bax əlivi qoydun, rusqanı qaldırdın. Sonra qaldır, açdın. Bu halda qapı qırılmır. Bu halda heç vaq qırıla bilməz. Ona görə qapı ilə normal davranın. Hələ adam var, qapını belə bağlayır, evə. Görmüşəm. Atıram bu niyə belə qoyursan? Yavaş da, Üçü qırdın xarab. Yoxdur, mən həmişə belə bağlayıram. Bunu yavaşsa gətir, boy soda bağlansın bunu, çipsan da bağla. Hələ biri var belə bağlayır. Onları tag edim bura bax belə. Belə belə. Belə, belə bağlayanlar da var hələ də izlə. Ha bu yazçı kişi pul verib sənə paltaryanı alıb ki, xanım evdə əziyyət çəkməsin. Sən də onun əməyinə sayğısızlıq edirsən. Təpi ilə bağlayırsan. Olmazdı ki. Kişilər də soraqlarda niyəsiz ki, mən gedirəm evimə, müştərinin kişi. Ay arvad, bunu niyə qırmırsan? Mənim xəbərim yoxdur. Ha bunu yavaş işlədim biraz. Bir 30 40 50 və 60 manatdan gedəndən sonra alətəri yaxşı. Gələn səfər yaxşı görəcəyəm. Elə indidən yaxşı işlədim lan. Qapılardan yavaş davranın. Va yavaşça. Və gördünüz? Bunu da yavaşça var. Yavaşça bağladım. Sü. Çoxdur. Bunu qapılı belə sıx qal olmaz. Kiminə sual var, yorumlarda yazsın. Məni izləyən izləyicilərimə görə hər hansı bir altda kommentdə çox sağoldundan, sağoldundan yazın. Biz də həvəslənənc istə daha çox videolar çəkəcəm, söz verirəm. Kimin də paltaryanla bağlı, təmirlə bağlı, nə isə sualı varsa, müraciət edə bilər. Nömrəmiz bioda var. Kim istəsə zəng eləsin, ətraflı danışaq, həll edəyək. Hələlik bu qədər, özünüzə yaxşı baxın. Qalpını qırmayın.